mövzular, müəyyən suallar veriləcək, onlara cavab verəcəyik. Birlikdə müzakirə olunacaq suallar varsa, onları da müzakirə edəcəyik. Həmişə dediyim kimi, heç kimin fikri, yəni kiminsə tərəfindən pislənə bilməz. Sadəcə o fikrini deyəcək, sən də ona qarşı öz fikrini deyə bilərsən. Sizcə niyə insanlar üzr istəməyi çox böyüdür? Amma insanlar bunu başa düşmür, 90% böyüklər başa düşmür. Çünki mən böyüklərdə görmüşəm bunu. Mənə çox böyük səhv elənirdi və bu səhvdə sanki bu insan çox düzmüş kimi davrandı. Gəl məndən üzr istəmədi. Özü böyük bir insan deyə məndən yaşlardı. Mən böyükdürəm. Mənim üçün üzr böyük şeydir belə söhbətlər. Mən də üzr istəyirəm. Əcəl yoxsa sənin istəmirəm. Yaxşı, sənə də verim bu sualı. Nə vaxtsa olub, səhvin olmayıb, üzr istəmirsən? Böyüklərdən istəmişəm. Səhvlərimizdə üzr istəyirəm. Amma elə eləyirəm ki, üzr istəyəcəyim bir səhv eləməyim. Məsələn, mənim günahım yoxdursa, böyüklərdən böyükdür deyə sussun deyə üzr istəmərəm. Getmək asandır yoxsa qalmaq? Məncə getmək üçün yetərincə çox səbəb olmalıdır ki, qalmağı fikirləşməyəsən. Əgər qalmağı fikirləşirsənsə, deməli getməməlisən. Əgər getməyi fikirləşirəmsə, deməli o sən həqiqətən çox böyük səhv eləyib. Yəni qalmağı düşünmürəmsə, yəni silmişəm də həmin insanı beynimdən. Qarşımdakı insana görə bir səhvi varsa, məncə düşünürəm ki, əgər qalsam, yoldan qalsam, biz bir-birimizi necə deyək, da incə bilərik. Ona görə Dünya ekoloji. Mən fikirləşirəm ki, bir insanla bağ qurursansa, o bağı qopartmaq daha çox çətindir. Nə qədər pis olsa da, onunla bağ qurmuşsansa, müəyyən bir müddət bir yer qoymusansa, müəyyən bir yerdə dostluq eləmisənsə, 1 il, 5 il, 3 il və s. və ondan ayrılanda istər-istəməz sənə çox təsir olacaq. Egoist və narsist insanların fərqi. Egoist nədir, narsist nədir? Egoist insan həqiqətən özünü tərifləyən, özünü çox sevəndir, amma narsist insan sadəcə özünü düşünəndir. Yəni bunlar arasında məncə dağlar qədər fərq var. Məncə narsist insan daha belə təhlükəli insan kimi gəlir. Çox istəmək və bağlanmaq. Bax, çox sevmək başqa bir şeydir əslində. Bağlanmaq çox istəyə bilərsən, bağlana da bilərsən, belə bir şey ola bilər. Amma bağlanmaq yaxşı bir şey deyil əslində. Nə? Darıxmaq özü çox yaxşı deyil. Məncə darıxmaq çox yaxşı. Yox, mənim yaxşı zad da deyil. Bu darıxma həqiqətən gözəl bir hissdir. Amma həqiqətən mən bu xoşum gəldi. Keçən səfərki də yaxşı idi, bu da yaxşıdır. İnşallah bundan sonrakilər də bundan da yaxşı olur. Azdan orada da hamar oluyor mənim. Qəşəng keçdi, həqiqətən mən xoşum gəldi, bəyəndim. Siz necə bəyəndiniz sizi? Gələn səfər yeni suallar da hazırlayacağam. Var bu gün qısa olaraq cavab verdiniz, amma ondan əlavələr də hazırlayacağam. Yenə də sizin özünüzün nəsə fikriniz olarsa, onu da bölüşə bilərik bir yerdə. Hər birinizə təşəkkür edirəm, gəlmisiniz, iştirak eləmisiniz.